Hər kəsə salam, kanalıma xoş gəldiniz. Mən Günay Taşova. Bu günləri sizinlə Şahdağ turu bölüşəcəm. Gəzdiyim, gördüyüm yerləri sizə də göstərməyə çalışacağım. İlk öncə mən saat 5-dən oyandım və yola biz çıxdıq. Günümüzü səhər yeməyi ilə başlayırıq. Gördüyünüz kimi masada yoxdur. Həmçinin də demək istəyirəm ki, bizə burada çox gözəl qulluq elədilər. Cürəbəcürə yumurtalar gətirdilər. Yumurtanın hər növünü demək olar daddıq. Çox da xoşumuza gəldi. Qusar kəndində özləri hazırlayırlar. Hamısı ev məhsuludur. Hamısı da çox dadlı idi. Sonra da çıxdıq biraz gəzintiyə. Belə gözəl mənzərə ilə sizləri baş-başa buraxıram. Biz mayın 19-u getmişdik, amma hələ də dağlarda qar var idi. Hava çox da soyuq deyil idi, qəşəng bir hava var idi, tam gəzməkli bir hava idi. O dağların qarına və dumanına baxmadan biz çox zövq aldıq gəzməkdən. Dağların gözəlliyini sizə göstərmək istəyirəm. Biz hal-hazırda yollanırıq Qusarın. Laza kəndinə, Laza kəndində çox gözəl bir şəlalə var, gedirik ora. Şahdağa da çatdıq, indi isə yolumuz Laza kəndinədir. Bu gördüyünüz sarı aparatlar suni qar düzəltmək üçün aparatlardır və dağın hər bir yanında bu aparatlardan görə bilərsiniz. Düzdür, biz getdiyimizdə artıq qar olmadığı üçün o aparatların necə işlədiyini görə bilmədik, amma çox maraqlı bir şeydir ki, və dağın hər bir tərəfində o aparatlardan görmək olar. Müzik
İndi isə gəldi dağın başından aşağı düşməyə. Çox maraqlı bir atraksiyondur bu. Mən düşünürəm ki, Şahdağa gəlsəz, hökmən bu atraksiyonuna siz də qatılın. Çox maraqlı, çox adrenalin dolu bir atraksiyondur. Birinci minməyə çox qorxurdum əslində, amma mindiyimi heç də peşman deyiləm. Çox zövq aldım və düşünürəm ki, siz əgər Şahdağa gəlsəz, hökmən bu atraksiyonuna minin və bu zövqü siz də yaşayın. Yəni hisslərimi, emosiyalarımı sizə dillə deyə bilmirəm. Bunu yaşamaq lazımdır. Onda qeyd edim ki, bu atraksiyona həm bir nəfər, həm də iki nəfər bir yerdə minmək olar. Bir nəfərin qiyməti 25 manatdır, iki nəfər minəndə isə qiyməti 40 manatdır. Deyirəm, video xoşunuza gəldi. Mənə dəstək olmaq üçün kanalıma abunə olmağı, videolarımı bəyənib paylaşmağı unutmayın. Gələn görüşlərə dək, hələlik!